Bir daha salam değerli seyirciler. Videomuzun ikinci hissəsidir. Birinci hissəsini görmək istəyən Bərdəmaşın bazarı bugünkü tarixi yazı baxa bilərlər. Buyurun, izləyin. Salamünaleyküm qardaş. Salamünaleyküm. Çox sağ ol. Nolartı satışçısı. Bəli, bəli. Buyurun, məlumat verin, direk necə maşınlar? 06 2004'ün maşınıdır, 06 motordur, iç sidenyalar, iç motordur, iç maşındır. İçdə maşın? İçdə, bəli, 5 karafqadır. Difirində, motorunda, karafqasında heç bir problem yoxdur. Bir qeyb xərç tələb eləmir. Otur sürü maşındır. Nə vaxtdan işlədir siz? Təxmin 1 il, 1 il, 3 ay, 1 il, 4 aydır bizdən. Öz adın sədir mi? Bəli, bəli. Güzel. Necə maşındır? Kimlərə məsləhət görərsiniz? Yaxınlarıma, dostlarıma, qardaş deyilən adamların hamısına. Maşınızın biri yaxşıdır. Amma gözlə görülən maşındır. Gözlə görülən maşındır. Vallahi yəni çox xərç qoymuşam buna. Yəni motorundan belə, bəli, bəli. Nələri düzəltdiniz? Bütün maşını mən zbor noldan yığdırmışam. 5 şumkada olunub, bəli, bəli. 5 şumka olunub, motor yığılıb, hər şey. Motorun vəziyyəti hazırda yaxşıdır. Saat kimi işləyir. Yağ azaltma yox? Xeyr, xeyr. Karafka necə? Karafka qəşək. 4-dür mü, 5-dür? 5, 5. Karafka özününkidir, yoxsa dəyişilibdir? Zavadskoy deyirlər, onu bilmirəm. 4 gəlir. 4 deyirlər. 4 deyirlər, bəli. İndi məndən qabaq... 5 gəlim, anla xəbərim. İndi bilmirəm, elə 5 almışam mən belə olur. Üstündə 5-i. Səs eləmir. Xeyr, xeyr. Kaplidə. Altının baxmısınız? Altı çiçək kimidir. Üstündən qəşək görsən. Özününkidir mi, yoxsa dəyişilibdir mi? Dəyişilməyib, yox. Xadavoy necədir? Xadavoy da qəşək. Başqəsəli yollarda səsikü yox? Xeyr, xeyr. Öz detallar, Zavadskoy detallar. Detal dəyişilməyib. Xeyr, xeyr. Kraskan nə vaxt vurdurdunuz? Harusa olar, 4-5 ay olar. Kraskası da yaxşıdır. Təkərləri yaxşıdır. Təkərləri də bəli, bəli. Yoxsa təkərləri giyilibdir mi? Yaxşıdır mı? Yox, yaxşıdır. Yaxşıdır. Salona keçir, salonda vəziyyət necədir? Salonda da bir qeyb xərç tələb eləmir. Bir dənə maqnitofon yoxdur. Öz maqnitofonum var idi, bağlı maqnitofon, onu satmışam. Öz maşınım var. Bəli, bəli. Yox, özüm almışdım, maqnitofon yox idi. Qoymuşdum, çıxartmışam. 71-50 idi onu. Öz maşınım var. Yoxsa nədir, onun maqnitofonu yoxdur? O, köhnə optikalardır, təriflilər, ona görə tapılmır. Amma kalonkalar yerindədir? Kalonkalar, bəli, 4 dənə kalonkası yerindədir. Sizin eləncılığı sökün yoxdur? Xeyr, xeyr. Çıxollanıb yoxsa orijinal? Xeyr, orijinal Zavadskoy sizin eləndir. Şüşələr əlləndi? Bəli, bəli, üç nəydi. Pult da var? Pult yox. Başımıza qiymət neçə deyirsiniz? İlkin qiymət 6500. 6500-ə başlamışsınız. Orada nə qədər? 400 manat keçməyə yer var? Klientinə baxır. Danışmaqdan asılı. Danışmaqdan asılı. Hansı rayondadır maşınız? Ağcabədi rayonunda. Uğurlar arz edirəm. Çox sağ olun. Siz də sağ olun. Salam əleyküm qardaş. Salam əleyküm. Allah bazar versin. Sağ ol, sağ ol. 07-ci satışsız. Bəli, salam. Buyurun, məlumat verin. Necə maşındır? 2010 maşındır. Bez detal maşındır. Heç bir problem yoxdur. Motor, karofka, difer, super vəziyyətdə. Təkərləri təzə, salon super. Maşında heç bir problem yoxdur. Maşının qiyməti 7800-ə deyirik. Real az olsa cüz indirim eləyərik. Bez problem maşındır. Yani. Heç bir problem yoxdur. Çoxdan işlədir siz maşını? Olar mənim 1-2 ay olar belə. Alıb satırsınız? Hə. Əsas odur maşınınız sağlam maşınınız. Hə. Maşınınızın mühərriki nədir? 06-dır mı? 06. İnjektor, hə. Necədir mühərriki vəziyyət? Yaxşı, super. Yağ azaltması var? Yox. Yağ azaltma yox. Səsi yox? Yox, heç nə. Alandan ümumiyyətcə xərc çəkdiniz mi maşınıza? İngil var, mənim yağın zadını dəyişmişik belə. Yəni belə problemli yeri olmuyor. Yox, yox. Karafka necə? 5, yaxşı vəziyyətdə. Atma, səs? Yox. Difer necədir? Super. Səs eləmir ki, oliyyətlərdə xəstəliyi var. Yox, yox, yaxşı vəziyyətdə. Xadavoyunda vəziyyətdir. Xadavoy əla. Daş kəsəkli yollarda səs 2. Heç nə, biz üçün qolunu 2 qat. Səssiz 200 maşındır. Pambıq, hep pambıq. Polu necədir? Əla. Çürüyü, dəyişiləni olubdur mu poldanızı? Heç nə yox. Detallarını da? Detalları zavoddur hamısı. Heç biri dəyişilmir? Xeyr. Amma kraska vurdurmuş? Kraska vurulur, hə, yəqin bizdən əvvəl olub, biz vurdurmamışıq.
Yaxşıdır mı kraskası hazır? Yaxşıdır, yaxşıdır. Təkərləri yaxşı, pislər yaxşı. Salon necədir? Salon super vəziyyətdədir. Yığılıb salon? Bel almışıq, xeyr. Yox, bak, şey yığılmadır mı? Yoxsa zavod? Yox, zavoddur. Sökücürğü dersi yox, köhməsi yox. Xeyr, xeyr. Magnetofon necədir? Magnetofon işlək vəziyyətdədir. Bahalıdır mı yoxsa? Normaldır. Normaldır. Şüşələr padiomlikdi mi, əldir mi? Şüşələr əldir. Pult var. Pult qapı bağlanan var, hə. Maşınıza qiymət təklif edirsiniz? 7800 deyirik. Real az olsa indirim olar. 400 bank keçmək olar? 400 yox, amma 200-300 keçmək olar. Çox fikirləşdiniz. Ziyan edirsən mi 400 keçəndə? Maşını da görmək istəyən harada görə bilər? Bərdədə. Uğurlar razı edirik. Sağ ol. Siz də sağ ol. Salam aleyküm. Aleyküm selam. Sağ ol, sağ ol. 15'inci getirmişsiniz satasız. Buyurun, məlumat verin bilək necə maşın? 2007 ildə, il 2007-di. Göyçay maşın, 7 ildi bizə. 7 ildə sizdədir. Onda qəşək məlumatın var. Hər şeyini təzələmişik. Motor xanasına 600 man xərc çıxarmışıq. Nə vaxt? Motorun yığdırmışsan mı? Her şey hazır, top için. Ne vaxt yığdırdın motoru? 15 gün olar patron, öyle olar. Akümülatör almış olalım. Satmak için hazır mısın? Yani, biraz özümüz için. Burası çektik de, biraz pul lazım oldu, ona göre getirdik satmak. Yaxşı maşın almak istiyorsan değişim. Biraz ucuz maşın alacağım, pul lazım. Biraz ucuz maşın alacağım, Allah özü kömür. Allah özü kömür. Benim yani satırsan üstünde düzeltmişsin. Biraz pula ihtiyacım var. Ha, güzel. Şimdi hazırda motor yaxşıdır mı? Yaxşı yıldır. Küçük mi? Her şey yok. Yağız atma zat bu. Heç ne yok. Heç ne yok. Bir. Karupkası necə? Karupkası ayarlı. 5 atma zat. Heç ne yok. Heç ne yok. Yok. Çiçek. Bunlar da esas granatlarda problem. Granat da çiçek kimi de. Evet. Değişti yoksa? Tel yaxşıdır. Hamısı çiçek. Top kimi. Bir tane bu. Bir tane buraya kraska. Bir tane kraskası yaxşıdır. Hı. Bir tane orası. Ha, başka bir şey var, sinir var, hamısı tepki yaxşıdır. Zabaskoyt sinir var. Sinir var yaxşıdır. Puntu var, sentez amofiyonlar. Zabaskoyt çollardır. Zabaskoyt çollardır. Ne yaxşı təmiz qalıbdır? Çol var idi, üstüne keçmişdim, sonra çıxartdım. Ha, buraya getirdim, çıxartdım. Sədiqəsə, aile maşında 7 ildir özümüzü. 7 ildir özümüzü? Hə, öz adım adı. Magnetofon da var mı? Orijinal 79-50 magnetofondur. Bahalıdırlar mı onlar? Ha, var, 350 var mı? İki tane kalın kasalar, o da acınan. Müşterilerle elendim, padyom istedim. Ben kabaklar padyom istedim, daha elendim. Zavadız koydum yoksa sarıdın sen? Yok, zavadız koydum. Gelecek, böyle almış. Böyle almış. Puntu da var, değil mi? Puntu da var, ha. Evde, puntu da var. İştiği de. Yaxşı iştiği mi? Ha, ha, iştiği, iştiği. Bunlarda mesela problem bir ekranda olur. Ekran, vallahi ne bileyim, ben de buna baş çıkan adamı aferinmiş ama. Almış, alanda, ha. Sumqayıtın bazarını almış. Yok, 7 yıl içərisində hiç baktırmadın mı ekranla, çat planla? Yok, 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 heç ne yok. Yani el deymiyibdi deyir. Yok, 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 heç ara vurmamışıq. Elə çox da sürümür, ey. Pol da qəşət. Önce çox saxlamışa çürüyübdür. Yok, yok, yo, bir de bu kral şeyle, bu ne kadar, buraları şey eləmişdir, bir mücənə çəkmişdir. O, çıxat demişəm bunda belə, qoyut qoyut demişəm, vasıl. Arka kriyonun üstündə. Hə, hə, o tərəfdə de var, bu tərəfdə. Yok, hep böyle güllemişdir, rəngi güllemişdir. Hə, hə, pas kimi böyle şey. O da var, o tərəfdə de var. Çıxat. Tekerlerdir ama yok. Tekerlerdir ve yarıdır da, yarısı yok. Hə, yarıdır. Yarıdır, hə. Onları laf etsin. Yarıdır. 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 İşe göre yani. Böyle bir sürü işte biz. Dersen detay değiştiği yok. Başım çıkmıyor bundan detay değiştiği. Kraska vurdum onu. Şöyle böyle de sürü. Alanda... Kraska sıkımı görürsün yoksa? Valla onun başım çıkmıyor ben. Tamam. Bir yok gelmişler biri dedi. Dedi şeydi. Özünde dersin bu. Ha, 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 bura, buranın şey olmamış. Dedi vurdurma lazım doğru. Kraska vurdurdum. Dedim ben işte. Kısmet var. Kıymet 6-8 deyirik. Hem biraz da şarkıda biraz. 6800 mi var? Ha, ha. İndirim ne kadar vermiyorlar? İndirim ne bileyim 6-4'e vermiyorlar. Ha. Vermiyorlar. Bir ay gelmişler 2 nefer 6-4 verdi. Vermediniz? Yok tarif verdi. Ama indi bir arada ise? Ha indi bir arada vereceğiz söz değil. Dediler fırınla bıraktadılar dediler gelecek. İnşallah. İnşallah. Allah canını sağ olsun. Ha yok hey dinle çüksün mü? Hansı rayında tutmaşlar? Göysen, göysen. Uğurlar artık. Allah canını sağ olsun. Çok sağ ol. Allah senin de çok avandır. Salamun aleyküm kardeş. Aleyküm. Allah pazar versin. Çok sağ olun. 04 maşınınızı satırsınız. Evet. Buyurun, məlumat verin bile. Necə maşını maşınınız? Maşın böyle gördüğünüz gibi maşındır. Yani problemsiz maşındır. Üstünde kosmetik işine ihtiyacı var. Kraskaya. Kadavaydı, motordu, karabkadı, diferdi. Bunlar hamısı saz vəziyyətlərdir, işlək vəziyyətlərdir hamısı. Heç bir problemdir. Kadavay sistemində heç bir problem yoxdur. İli neçədir maşınınız? 2006. Siz nə vaxtdan işlədirsiniz? 5 ildir. 5 ildir siz dedi. 5 il içərisində nələr düzəltdiniz əsas? 5 il içərisində bunu
Motor yığdırdınız mı? Motor yığılır. Ne vaxt yığıldı? Arada 2 il olar. Hazırda vəziyyət necədir? Saz vəziyyətdə, yağ yeməyə heç nəyə yoxdur, problemsizdir. Motor falan da gördünüz, çəkdiniz də baxdınız. Yaxşı deyirsiniz motoru. Bəli. Motor nə olmuş motordur? Bəli. Karabukası necə? 5-dir. Atma, səs? Xeyr, heç bir problem. Yoxdur. Heç bir problem. Difer necə? Səs heç bir problem yoxdur. Altı necədir? Heç bir, heç bir problemi yoxdur. Çürüyü, pası? Heç qətiyyəm. Olmayıbdır mı? Pas deyəsi, hey, olmayıb, ümumiyyətlə olmayıb. Yəni, bir ola olub çıxartdırsa, yəni işlənməyib. Maşın, yəni gördüyünüz zavodskoy maşındır, yəni kraska da bir olmayıb. Xadovoy necədir? Daş kəsəkli yollarda səs küyü? Heç bir dənə səs küyü yoxdur. Soruşanlar da var. 6000-ə qədər. Bilmədik. 2006. Maşımızın təkərləri qəşəngdir. Bəli, səzə. Bizlərdə əyrilik yoxdur. Xeyr, heç birində. Yəni disklər kraska buradan alan adam yəni apara bilər, hər bir şeyi yoxlatdıra bilər. Nəyi salamat çıxmasa, nəyi xoşlamasa, pulundan çıxa bilər. Detallar necə? Detallar da ki, hamısı özünkidir. Öz detalları dəyişəni yoxdur deyirsiniz. Bir dənə bu detal dəyişilibdir. Sürücü tərəf krel dəyişdirib bir dənə. Gözəl. Salon da məlumat verin də, salon necədir? Salon da öz salonudur, zavodskoy salonudur. Üzlük keçirilibdir, elə belə zavodskoy salonu üzlük keçirilmiş ki, batmasın, kirlənməsin, çıxılır. Zavodskoy çollarına cırılı söküyor? Heç bir dənə. Çöküntü necə, çökməyibdir sizin? Biraz masalkaları ölüm, güngürlü, yəni əl vurulmamışım, yığılmayıb da yəni. Yığılmayıb, magnetofon da var? Var da. Bagajlıq necə, üstündə? Üstündə, o var idi, götürmüş. Maşımızın ön hissəsində də vuruq var deyəsən, kapotunda əziyi var. Bu yəni o, bəli, yüngül əzilibdir, bu da elə qalıbdır ki, alan adam kim istəsə özü düzəltdirər ya düzəltdirməz. Ya istəsə və yəni belə işlək vəziyyətdədir, yəni. Kraska da vurulmayıbdır, yoxsa xeyr, kraska? Xeyr, vurulmayıb. Amma indi hazırda kraskaya ehtiyac var. Var, bəli, var. Kraskalanmalıdır, əl gəzdirmək lazımdır bəli. O maşımıza. Maşımıza qiymət neçə deyirdiniz? 6000-ə deyirəm, real alıcı olsa bir razılaşmaq olar. 400-500 keçmək olar mı? 500 yox, 300 keçmək olar hardasa, son gələr. Başqa hansısa görməyin yerində problem varsa heç bir dəvə, nə hansısa bir problemi olsa maşını paydırır. Hansı rayondadır? Qəbələdə. Uğurlar arz edirəm, qardaş. Çox sağ ol. Siz də sağ olun. Buyurun. Salamun aleyküm, qardaş. Salamun aleyküm, qardaş. Allah bazar versin. Sağ olun. 07-ci satırsınız. Hə, satırıq. Niyə satırsınız? Satırıq da bəs hesabət sürdüyümüz. İnşallah, Allah qoysa. Buyurun, məlumat verin, bilək necə maşını maşınınız? İllik 98-dir. Karabuka 5, motor 06. Heç bir problemi yox. Sizdə nə vaxtandı? 2 ildir ki, bizdədir. Özünüz mü yıldırmışsınız? Özünüz yıldırmışsınız, bəli. Elə bu vəziyyətdə deyildir, hə? Yox, özünüz yıldırmışsınız. Noldan yığılıb maşın. Nələr düzəltdiniz, nələr dəyişdiniz? Belə görünən hər şeyin, 98-dən qalan bir dənə işlidir. Hər bir şey yığılıb, təzələyirsən, təzələnir. Motor necə, motorda mı yığdırdınız? Motor qəşək, motor da yığdırmışıq. 06 motordur? 06 motordur. Hazırda səsi, yağız atması? Yox, super vəziyyət, heç bir problemi yox. Difer necə? Difer də təzə qoyduq, zborçuluq qarşıq, hə. Karabukası? Karabukası 5-dir, o da təzədir, hamısı super vəziyyətdə. Özündə 5 oldu mu, yoxsa dəyişilib? Yox, 5-dir, elə 5 oldu. Elə vəziyyətində 5 oldu. Detallardan nələr dəyişdiniz? Detallardan 2 dənə qabaq krel dəyişmişəm, yəni özüm yığdırdığıma görə. Arxa bağaz dəyişib kapot, elə. Elə udarı yoxdur maşın, hə. Pol da dəyişdi? Pol yox, pol dəyişdi. Xadavoyun necədir hazır? Xadavoyunda heç bir problem yox. Maşının ümumiyyətlə heç bir problemi yoxdur. Zubor 5 çumka olunub, salon 2012-ci dinələr yığılıb, banına kimi 5 çumka olunub maşın. Təkərlər yaxşı, təzə disklər yaxşı. Təzə disklər, peridot təzə, krel təzə, kapot təzə, hamısı təzə. Kraskan dediniz, nə vaxt qurtmuşsunuz? Kraska da ola bir 3-4 ay. Kraska hazırda qəşəngdir. Hələ paylofq olmayıb. Salondakı deyirsiniz. Sidenaları dəyişmiş. Bəli, 2012-ci sidenalardır, onlar da yığılır. Magnetofon da var? Magnetofon var, 4 kolonkası var. Bağlı magnetofon mu yoksa? Belə də özünə görə püslü. Şüşələr necə? Şüşələr də şüdəyə gördüyü üçün. Əllən mi yoksa? Əllən mi? Qalq girməsin. Pult necə? Pultu var, bağaz da pultla açılır. Bağaz da pultla açılır, qatlarda bağlanır. Bəli. Qiymət necə deyirsiniz? 5 sunka da olunur. Qiymət 5800. 5800 manatlar deyirsiniz. Endirməyə necə? Alanla söhbət eləyəcək hər hala. Hansı rayondadır maşınınız? Göyçay. Uğurlar arz edin. Sağ ol, var. Siz de sağ ol. Sağ ol.
Salam aleyküm kardeş. Aleyküm. Hoş geldin. Sağ ol. Sağ ol. Gözel Zakatal arayalım. Sağ ol. Buyur, 07'ni getirmişsen satmağa. Getirmişim. 07'ye bir o kadar bakan yoktu. Bu pazarda. Aksine bu pazarda 06-07 satılır. Satılır. Şehirden buradayım bakan yoktu. Hiç bakan yoktu yoksa soruşan yoktu? Soruşan var. 2007. yıldı. Maşın. 2007. yılın maşını. 6.5'a deyirəm. Maşın da göz qabağında, saz vəziyyətdədir. Ne vaxtda sizdədir maşın? Məndə bir... Ümumiyyətcə bizdə olan bir 10 ildən çoxdur. Ha, kimdə olubdu 10 ildən? Bizdən başqa qabaq bizim kətcik adamda olub. Sizin kətdən olubdu, hə, gözəl. Siz də elə kətdən almışsınız maşını? Bəli. Tanıdığınız maşın idi mi, yoxsa? Bəli, bəli, bəli. Mühərrik nədir bizim maşının? 03. 03 mühərrik. 03 mühərrikdir. Alandan xərç etdiniz mi maşına? Bircə kraska vurulub maşına. Motoruna əl dəyməyibdir. Xeyr. Yağaz atma səsi yox, var. Yox, heç bir problemi yoxdur. Karofkasında, mostunda 62 heç... karofka. Xeyr. Most necə, səs eləyir? Xeyr. Altı necədir? Altı, polu, bir çürük yer yoxdur. Yox. Ola da bilməz maşında. Xadaboy necədir? Daşkəsəkli yollarda səs kö eləyir? Bizim Zakatala yolları onsuz da daşkəsəkli yollardır. Heç bir səs də yoxdur. Problem də yoxdur. İstəyən gəlib baxa bilər, müraciət edə bilər. Detallar necə? Hansılar dəyişdi? Hansılar qalır? Detallar məndə özümdə heç nə dəyişilməyibdir. Bircə kraska vurulubdur. Amma bilmirsiniz dəyişilib yoxsa? Yox. Çoxdan mı sizdədir? Neçə ay olar mı, il olar mı almışsınız siz özünüz? Bunu bizim kəndə Rusiyadan gətirmişdilər. Yox, siz özünüz aldığınız vaxtı deyirəm. Məndə bir 7 ay elə olar. 7 aydır sizdə. Bəli. Nə oldu, bezdiniz mi? Xoşunuz gəlmir mi? Yox, pulumuza ehtiyacımız var. 07 yaxşı maşındır. Prosto bizdə bunu sürməyə heyifdir. Ona görə satmaq istəyirəm. Hə, sizdə niyə ki heyifdir? Yolumuz yaxşı deyil. Yolumuz yoxsa... da yaxşı deyil. Həm yollarımız da pisdir. Pulumuza da ehtiyacımız var. Salon necədir? Salon. Salon super də deyilməz ona, babat yaxşıdır. Normaldır. Cırığı söküyü yoxdur ki? Xeyr, cırığı söküyü yoxdur. Magnetofon var. Bəli. Baxalıdır mı? Orta. Orta magnetofondur. Şüşələr əlləndir mi? Padiomnikdir mi? Əlləndir şüşələr. Pultu var mı? Pult sistemi yoxdur, xeyr. Pult yox. Təkərlər normaldır, disklər də normaldır. Bəli, 4 təkərləri təzədir. Qiymət neçə deyirsiniz? 6.5 deyirəm. 6500-ə deyirsiniz. Endirim nə qədər? Real alıcı ilə danışmaq. Bütöv 6-ya verək, bütöv 6000-ə. 6-ya razılaşmaq olar. Danışmaq olar. Maşınımızdakı Zakatala'dadır. Bəli. Aha. Bəlkə öz dilinizdə bir salam göndərək Zakatala bölgəsinə. Salamu aleykum. Allah xoşu bu vəziyyət. Mən də salam göndərirəm. Uğurlar arz eləyirəm qardaş. İnşallah elə bu günlərim satıb gedərsiniz. Sağ olun, inşallah. Siz də sağ olun. İnşallah. Qardaş salam. Aleykum salam. Allah pazar versin. Çox sağ olun. Sizdən 07 satırsınız. Bəli, bəli. Pazarın demək olar ki, çoxun 06-07. Bəli, düz. Buyurun, məlumat verin, bilək necə maşının maşınınız? Maşın yəni 1 manat xəstələ bilmir. Karofka difer, motor çiçək kimidir. Magnetofonu, 5 dənə kolonkası. Bir dənə arxa kreyli dəyişi, fiş yox. Zavadçı qoy maşını. Maşımızın yani. Neçədir? 2005. 2005'in maşını. Sizdə nə vaxtdandır? 2 ay olar. Nəcəb tez satdınız? Pul lazımdır ona. Deyirəm, bəlkə alıb satırsınız? Xeyr, xeyr. Belə alıb satıq deyərim deyə pul lazımdır. Allah özü kömək olsun. Allah razı olsun. 2 ay içərisində xərç etdiniz maşınıza? Bəli, təkər aldıq, diskləri kraskalatdırdıq, rol aldıq, qoşduq, magnetofon qoşduq, kolonka qoşduq. Gözəlləşdirmişsiniz. Bəli, bəli, bəli. Bəs motoru necə? Motorun əl gəzirdiniz? Motorum valla əl gəzirmə bir şey yox idi. Motor səz vəziyyətdədir. Nədir motoru? 06. Yağaz atma, səs? Xeyr, xeyr, qətli. Karofkası necədir? Karofka çiçək kimi. 5-dədir? Bəli, 62. Bəli. Xeyr, xeyr. Difer necə? Difer əla. O da səs yox. Xadaboy necədir? Xadaboy əla. Bir manat xərç tələb etmir maşın. Polu necədir? Pol çiçək kimi. 6 üstündə yaxşıdır. Yaxşıdır. Çəkərlər görürsün, sən yaxşı vəziyyətdir. Yaxşıdır, düşkər yaxşıdır. Bəli, bəli. Əyib yoxdur ki, düşkər. Xeyr, xeyr. Detallardan nələr dəyişilib? Detallardan yəni, qabaq kril dəyişib, sol kril. Sürücü tərəf kril dəyişib. Bəli, bəli. Sizdən mi yoxsa sizdən əvvəl? Bizdən əvvəl. Kraskada opşi vurulub. Kraska vurulub, bəli.
Keçək salonu, salonda vəziyyət necədir? Salonda vəziyyət görünürdü. Yığılıbdır deyəsən. Bəli, silindirlərdir. Mikrofon, kablolar. Cırığı səkiyi yoxdur. Qətiyyən, qətiyyən. Çökməsi yoxdur ki. Xeyr, xeyr. Şüşələr əlindən, qapılar pul sistemidir, bağazın tamısı pul sistemidir. Dedim, bağlı səs sistemi quraşdırmışsınız. Bəli, bəli. Bağlıdır, magnetofon nədir? Magnetofon Delphi. Delphi magnetofondur, kolonkalar? Kolonkalar orijinaldır, xromdur, 5 ilə. 300 manat var, opsiyonu? Bəli, bəli, bağlılar. 300 manat verirlər, mən bilməmişəm buranı, gətirmişəm sağ olar, üstünü də vermək istəyirəm. Hansısa bir yaxşı olanı qismət olur, Allah xeyrin versin. İnşallah. Maşımıza qiyməti neçə deyirsiniz? Maşımıza qiyməti 5'ti mi son fikir, yoksa aşağı düşmeye yeri var? 5'ten aşağı düşmeye. Yaksı bir aralıca olsa düşerim. 5'ten aşağı düşmeye yeri var. Düşerim. Hansıraydı? İçinde. Uğurlar abi seviyorum. Çok sağ olun, var olun. Allah razı olsun. Kardeş selam olsun. Aleyküm selam. Hoş gördük sizi Bərdə maşın pazarına. Çok sağ olun. 16'ın satışsız. Bəli, bəli. Buyurun, məlumat verin. Bilək, necə maşını başladınız? 2004'lü iliyin. Bizi Karofka 5'ti. Motor, Zavaskoz motorudur. İczavod maşında bu? Bəli, bəli, bəli. Motorun 16 olar mı vardı yəqin ki? Bəli, bəli, Zavaskoy öz motoru. Motorun vəziyyəti necədir? Super, hə. Yağaz atma, səs. Yox, yox, heç nə yoxdur, superdir. Nə vaxtdan maşın sizdədir ümumiyyətcə? Maşın paçdı 1 ildir bizdədir. 1 il. İçərisində xərç etdiniz mi maşınızı? Bəli, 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 bəli. Salona əl gəzdirilib, rol qoyulub, ştər gəzdirilib, stekler əl gəzdirilib. Motor Karofka yəldə yəyib yoxsa? Xeyr, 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 xeyr. O Zavaskoy özündür. Karofkası necə? Super. 5'ti Karofka. 5. Bəli, bəli. Diferində səsi yoxdur. Xeyr, xeyr, yoxdur. Altının polu çürüyü. Super, əla. Xada boyu necədir? Yaxşıdır, normal. Təkərləri qəşəngdir. Təzə təkərlərdir. Disklər də normaldır. Bəli, bəli. Monet disklərdir. Xeyr, xeyr, xeyr. Detallardan hansılar dəyişilib? Detallardan dəyişən yoxdur, Zavaskoy detallardır. Hamısı öz detallardır. Bəli, bəli. Kraska nə vaxt vuruldu? Kraska məndən əvvəl vurulub, sadəcə apardov qələtdirmişəm. Maşınız qəşək görsənir. Allah köməyə olsun. Sirenaların cırığı, söküyü... Xeyr, xeyr, hiç sağa bilməz. Yoxdur deyirsiniz. Xeyr. Magnetofon necə var? Bahalıdır mı, yoxsa bahalıdır? Normaldır, normal. Çox nə bahalı deyil, nə ucuz deyil. Normal. Şəhər əlindən qalxıb yenir. Bəli, bəli, podiumlikdir. Podiumlikdir? Bəli, bəli, podiumlikdir. Önləri yəqinlikdir. Bəli, bəli, bəli. Arxalar ləğv etdirmişəm. Pultlar var, pultlar. Bəli, bəli, pult da var. Başınıza qiymət neçə deyirsiniz? 5200-ə deyirəm, real az olsa indirim onlar inşallah. 5200? Bəli, bəli. 4-8-də istəyən olsa vermək olar. Fikirləşərik, baxır o insanın özünə. Almaq istəyən harada görə bilər maşını? İmişli rayonunda. Uğurlar arz edir. Allah köməyə olsun. Siz də sağ olun. İnşallah yəqin ya sabah, ya sabah axşama. İnternetdə biraz çətinliyimiz var. Çətinliyi yaxşı oldu. Qardaş, Allah bazar versin. Sağ ol, qardaş. Qəşək bir dənə Niva gətirmisən. Allah köməyə olsun. Orijinal Urban? Urban, bəli. Yoxsa yığılıbdır mı? Yığılmadı, sənəddə də var. Aha. Hə. Buyur, məlumat verin, necə maşın? 2014-dür. Urban yığılıb, görünürdü hamısı. 2021-in salonu yığılıb. Hə, təzə yığılıbdır maşın? Hə. 3500 manat o borcu. Siz belə almışsınız? Belə almışam. Nə qədər vaxt işlədirsiniz? Maşın təzə almışam. Yox, yəni problemi falan da nəyə var, bilirsiniz? Yoxsa belli, hiç xəbəriniz yoxdur? Yox, yox, var. Xəbərim var, yəni hiç problemi yox. Alıb satırsınız. Hə. Bu maşınımız sağlam maşın olsun. Bizə al versinəm ki, sağlam maşın olur. Allah eləsin. Bir də görsən, narazılıq eləyənlər olur. Al versin, dövür. Məhərikdə vəziyyət necədir? Hamısı gül kimi. Yığılıbdır məhərikdə? Yox, açılmayıb. 160 minlə probekt. 160 min probekti var, orijinal probekt. Orijinal probekt. Gözəl. Motor yaxşıdır, yağız atma yox. Yox, yox, heç nə. Karofka necə? Karofka isə qəşəngdir. Bunlarda bir də razət qədər olur. Hamısı qəşəngdir. Qoşuludular, hamısı hazırdılar. Qoşuldu. Bir dəqiqə qoş sür. Onlar bir yerdə qoşululanda mı, yaxud da belə təkmil, necə deyim, silkələnmə falan verir? Yox, yox, drajen edirsən. Drajen. Yox, yox. Yoxdur ki, yox, şey. Buna yox. Diferent səsi, heç, kardan deyilər, heç, nəsə heç, səsi. Yox, heç nə, heç nə. Gözəl. Altında ümumiyyətcə vəziyyət necədir? Altı qəşəng. 2014-ün maşındır, çürüyü olası yox, pası, aa, yox o işlə. Xadavoy da yaxşıdır. Xadavoy da yaxşıdır, təkərlər də yaxşıdır. Təkərlər, disklər dəyişdirib deyəsən. Öz zavas qoydu, üstünə gələn. Zavas qoydu, təkərlər də qəşəngdir. Detallardan dəyişdirib. Detallarda dəyişən yoxdur, kraska var. Obşi kraskalanıb maşınımız. Beldən aşağı. Aha, belinə kraska dəyişdirib. Hə, belinə vurulmuyor. İçərisi salon necə? Salon salon 2021-ə yığılmalı.
təzə CD ilə aldım. Yoxsa CD-yə çıxırlar? Yox, təzə CD ilə qoyulub. Təzədir. Hidravlik rol, arxa görüntü kamera. Nə var deyinə? Şüşələr necə? Pult sistem, şüşə pult. Şüşələrdə? Ha, punopka ilə. Ha, maşın pult sistemdir. Belə də qeyri də 2014-dür, qardaş. Magnetofon necə? Magnetofon original. Yaxşı bahalı? Ha. Ay, gözəl. Kondisioner necə? Kondisioner yoxdur. Kondisioner yoxdur. Qiymət necə deyirsiniz maşınınızı? Qiymət 11.5-ə deyirəm. Real alıcı ilə? Real alıcı olsa orada mənə 5-lik artıq da orada. 11-in özündə? Ha. Hansı rayondadır maşınız? Tərtərdədir, elə üstündə də 1500 manatlıq nömrəsidir. Ha, nömrənə bir yerdir. Uğurlar arzusu. Sağ olun. Siz də sağ olun. Salam aleyküm. Salam. Allah pazar versin. Sağ ol. 17'nizi satırsınız. Hə. Buyurun, məlumat verin, bilək necə maşın? İli 2009, yaxşı maşındır. Nə vaxtdan sizdədir maşın? Bir il olar. Necə pis satırsa olur? Pul lazım buna görə. Daha yaxşı maşın almaq. Hə. İnşallah. Sağ ol. Buyur, məlumat ver. Kimlərə məsləhət görürsünüz? Qardaşlar da baxırlar, almaq istəyirəm. Sağ ol, 6800-ə. 6800-ə. Çoxdur mu soruşanlar yoxsa? Hə. Nə qiymətə görədim yoxsa? Yəqin ki. Yəqin ki. Alandan xərç çəkdiniz maşınıza? Yox. Xərç çəkməmişsiniz, elə aldınız. Yox. Təkərinizə dəyişməmişsiniz. İki dənə arxa təkərini dəyişmişəm. İki dənə arxa təkərini. Aha. Dedim, bəlkə də almışsınız, işlədim, xarab eləyirsiniz. Yox, xarabzılığı yoxdur. Motor nədir bu? 1.6. 1.6 motordur. Motor vəziyyəti necədir? Yaxşıdır. Yağaz atma? Yox, yoxdur. Karabqası necə? O da sazdır. O da yaxşıdır. Atmır ki? Yox. Diper səs eləmir? Yox, eləmir. Xadaboyu necədir? Yaxşıdır. Sən yollarda səs ikilir? Yox, eləmir. Altının polu? Salamatdır. Salamatdır. Kıçı başı yığılıb veşim qa. Detallardan nələr dəyişilir? Dəyişən yoxdur. Tam sözdür. Hə. Kraskama vurulmuş olar. Vurulub, hə. Güzel. İçərisi dersiz yığılıbdır. Hə. Nələri yığılıbdır? Nə Sidenliklər. Sidenə alıb düzəlibdir. İndi hazırda cığıb sökü yoxdur? Yox, yoxdur. Sökümə necə? Yox, yoxdur. Güzel. Şüşələr əllə qalxıb yenə? Yox. Topqa inandır? Yox, şey, trosla. Aha. Trosla qalxıb yenə. Pult sistem var maşında? Var, ha. Magnetofon necə? Yaxşıdır. Yaxşı, 4 kalınlar. 4 kalınlar, bir də magnetofondur. Qiymət necə deyirsiniz? 6800-ə. 6800-ə. Ha. Nə qədər endirməli var? 400-500 keçməyə yer var? 200. 200 keçəm. Ha. Hansı rayondadır maşın? Xocavənddə, Tuğkəndi. Xocavənd, Tuğkəndi. Hazırda maşın oradadır mı? Ha. Necə ora gəlib baxacaqlar? Beyləqanın yanıdır. Beyləqan ərazisidir. İstəyən olsa, yəni Beyləqanı arzu edəyə necə? Yaxındır yoxsa? Yaxındır. Uğurlar arzu edəyə. Sağ ol.